Xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm, həkim, psixoterapevt, yalan və bədən dilcə ekspert Elnay Rəhimov Tambovski. Bugünkü mövzumuz çox maraqlıdır. Söhbət açacağam ki, yaxşı kişiyə, habelə qayğıkeş, mərhəmətli, empatik, yardımsevər, ailəcanlı, yəni bir sözlə bütün bu xüsusiyyətlərin cəmi, xüsusilə ağıllı, zəkalı, qabiliyyətli, qeyri-adi talantı olan kişiyə, xanımlara aşıq olurmu? Xanımlardan soruşsan, necə bir bəy istəyirsən? Deyər ki, məsələn, məni anlasın, qayğıkeş olsun, övladlarına yaxşı ata olsun və yaxud da dürüst olsun. Yəni, bunlar çox gözəl sözlərdir əslində. Yəni, əslində bunlar tədqirə layiq sözlərdir. Lakin bunlar sadəcə sözlərdir. Amma həqiqətən də belədirmi? Məsələ burasındadır ki, cəmiyyət elə ta kiçik yaşlardan böyüyənə qədər, yəni yeniyetməlik dövrünü adlayana qədər insanlara öyrədib ki, xüsusilə xanımlara öyrədib ki, əsas xarici gözəllik deyil, daxili gözəllikdir. Daxili gözəlliyə önəm verəcəksiniz. Ona görə də hər bir xanım kimisə seçəndə, indi söhbət hamıdan getmir, yenə deyirəm. Amma əksəriyyət sadəcə bu xüsusiyyətləri sadalayır. Soruşanda ki, nəyə görə filan kəs seçibsən? Çox ağıllıdır, çox intellektualdır, mənim qayğıma çox qalır. Nəyə görə seçmirsən bunu? Bunları misal göstərəcək. Amma həqiqət bu deyil. Bunu yadda saxlayın ki, heç bir xanım, bir kişi yaxşıdır deyə, mərhəmətlidir deyə, qayğıkeşdir deyə, güvən verir deyə, zəkalıdır deyə, ağıllıdır deyə ona aşiq ola bilməz. Belə bir şey heç bir zaman olmayıb. Bundan sonra da olmayacaq. Buna aid bir misal çəkim. Məsələn, bir xanım qayıt dedi ki, mən sizə vurğunam, sizsiz yaşaya bilmərəm, doktor. Gecə gündüz sizi düşünürəm. Deyirəm, nəyə görə mən deyir? Çox zəkalısan, ağıllısan, çox yaxşı izah eləyirsən, çox iradəlisən. Deyirəm, yaxşı. Bax, mən elə bir adam tanıyıram ki, bax, məndən də zəkalıdır, məndən də iradəlidir, məndən də yaxşıdır. Fakt, bunu mən sənə 100% garanti edə bilərəm. Amma məsələ burasındadır ki, onun boyu 1.50-dir. Üzündə də yanıq izi var. Qəbul edərsiniz. Deyir, yox, deyirəm, nə oldu bəs? Madəm bu kriteriyalar idisə, nəyə görə bəs geriyə addım attınız? Məsələ, yenə dediyim kimi, bu söz var, eşitmişik biz. Kişilər gözü ilə sevər, qadınlar qulaqları ilə. Gərək gözəl bir söz deyəsən. Bunlar sadəcə insanların çoxsunun yaratdığı bir uydurmadır özünə təsəlli vermək üçün. Bu faktdır. Bəli, hansısa planda müəyyən bir xoş sözlər qadını alovlandıra bilər, ona yaxşı təsir edə bilər. Yəni, onu istiqamətləndirə bilər, əgər o qadının sənə qarşı xüsusi bir arzusu varsa əvvəlcədən. Yəni, əks halda bu bir manipulyasiya olur, bu bir müvəqqəti olaraq dopamin hormonunun qalxması olur. Yəni, sən birini əldə edirsənsə manipulativ texnikalarla, onun sənə qarşı həqiqi bir arzusu ola bilməz. Nəyəsə görə səni qəbul edə bilər. Çox əziyyət çəkmirsən, zəhmətini çəkmirsən və yaxud da qayğı keşsən və yaxud da kömək edirsən ona. Yəni, sən onun üçün çox rahatsan. Yəni, xarici görünüş xanımlar üçün çox önəmlidir. Özdə görüntü şəkildə. Bunu bir dəfəlik bilin, yadda saxlayın. Zaman keçdikcə, və burada belə bir məsələ var. Kişilər özünü təsdiqləməsə, deyək ki, heç qayğı keş olmasa qətiyyən, ailəsinə baxmasa, yəni saxta hərəkətlər eləsə, nadürüst olsa, yəni qadına kobud davransa, zamanla o hisslər neyniyə bilir? Sönə bilir və yox ola bilir. Yəni, xarici görünüş əsas yeməkdir, xüsusiyyətlər isə, saydığım mənəvi xüsusiyyətlər qarnirdir, yeməyə əlavədir sadəcə. Əgər əsas yemək yoxdursa, o qarnirin heç bir əhəmiyyəti yoxdur. O sadəcə hansısa bir şərt daxilində birlikdəlik olacaq. Bir
çıxar münasibət olacaq. Yəni bir qadın sizi siz olduğunuz üçün sevməyəcək faktiki olaraq. Sizdə var olan xüsusiyyətlərə görə, əslində bu da sevgi deyil tam olaraq. Yəni siz ona nə verə bilərsiniz? Ona görə sizin yanınızda olacaq. Başa düşürsünüzmü? Yəni bunları ayırd eləmək lazımdır. Yəni qadınlar hər nə qədər də desə ki, mən dürüst oğlan istəyirəm, savadlı istəyirəm, ağıllı istəyirəm, belə olsun, elə olsun, xarici görünüş önəmlidir. Bilin ki, yalandır. Yəni və bu yalana da təəssüflər olsun ki, kişilər aldanaraq saxta bir münasibətin içərisində var olmağa davam edir. Diqqətinizə görə minnətdaram. Sağ olun.